Özünüzü təqdim edin. Mən Rasulov Zamiq Rasimovlu. 2019-cu il iyun ayından 2019-cu il dekabr ayına kimi Akord şirkətlər qrupunda işləmişəm. 5 ay məvacibimi almışam. 6-cı ay 1 ay məvacibim və 15 günlük onlar mənə opsiyon pul verməlidirlər. Həmin pulu da ala bilmirik. Neçə vaxtdır? 2-ci ildə artıq bura gəlib gedirik. Hər dəfə bir ərizə yazın. Rəhman şeylər heç bir reaksiya yoxdur bunlar şirkət tərəfindən. Xahiş edirik bunu işıqlandırasınız, tələb edirik ki bizim məvacibimizi alıb verəcəksiniz. Belə. Mən Əhmədov Nəsimi Qaroğlan oğlu Kürdəmir rayonu Şilyan kəndindən. 2019-cu ilin oktyabr ayının 2-ci günü Qazaxıstan Almatı şəhərinə göndərmişəm Akur şirkətlər tərəfindən. Oradan da gələnlər neçə dəfələrlə Orxan özü şəxsən mənə deyib ki, hara deyirsən deyib. Orxan kimdir? Orxan burada Orxan var. Nə vəzifəsi nədir Akurda? Bizi yəni ora göndərən adamdır. Telefonuna da nə vaxt zəng burada toplaşan insanlar cavab vermir. Burada toplaşan vətəndaşlar hamısı Akord tərəfindən Qazaxıstana göndərilir. Bəli, Qazaxıstanda 18-dən bəri də var. İndi mən 19-a getmişəm. İnanın Allaha, mən Qazaxıstanın səfirliyinə belə getmişəm. Oradan belə yardım istəmişəm, imdad diləmişəm. Bunlara güc çatmır. Bunlara güc çatmır, qardaş. Hara deyirsən deyir. Siz orada neçə il? Heç olmasa Allah bəlasını vermir. Neçə il işləmişsiniz orada? 2 il. 1 il, 1 il. 1 il işləmişsiniz. 1 il işləmişəm. 10 min alacağım var, məktublar da cibimdə. Anara məktub yazıram, məktuba da cavab vermir, qardaş. Qanunla, dokumentlarla. Bax burada. Görün neçə dənə list var. Cavab da verən yoxdur. Anar mənə cavab vermir, hə qardaş. Bunu indi artırıblar 25 min, nə bilim, nə qədər eləyiblər. O da alamıyor. Cəhənnəmə 25 min, elə 10 minimi versin, yetər. Qalmışıq beləsinə. İnan Allaha, borc alıb gəlmək, işığımı kəsirlər Quran and olsun. Qazımı, işığımı kəsirlər. Hamı o vəziyyətdədir. Yaradan Allah, bu deyə hər kəs elədisinədir, hər kəs. Borc xərc alıb gəl. İndi də gənə borc alıb bura gəlmişik. Bizə lazım. Lan əsəf boğur ey insanı, inan Allaha. Salam əleyküm. Yəni bizim şikayətimiz maaşımızla bağlı da, yəni dəfələrlə söz verirlər, aldadırlar. Gedin gələn həftə müdiriyyət burada yoxdur, gələcək. Hər dəfə hə, bu ayın 5-i, ayın 15-i, ayın 25-i hər ay belə ötür. Bir ildən çoxdur, yəni maaşımızı ala bilmirik. İndi şikayət edirik, heç kim baxmır. Eləmişik. Yəni yazılı sürədə məktub yazmışıq, şikayət eləmişik. Yəni heç bir reaksiya vermir. Məktublar məndə də bu oğlan göstərdiyi kimi, Nəsimi göstərdiyi kimi məndə də var. Yəni maşındadır. Durub. Hamı yəni neçə dəfələrlə gəlirik, gedirik. Yəni şikayət edirsək xeyir yoxdur da, bu aldadırlar. Həmişə də aldadırlar. Yəni bizim də ehtiyacımız var. Hamı burdakı insanlar, hamının pula ehtiyacı var. İlləndi insan var ki, işləmir mənim kimi. Yəni bizim də zəhmətimizi istəyirik də, işlədiyimiz pulu istəyirik. Cənab prezidentimizə deyir, bizə nə olar bir yardım etsin, bizə bu millətin evladı yox, bizə bu xalqın evladı yox da. Bu şirkətdə biz işləməyə faktiki vergi borçları gəlir üstümüzə. İnan Allah, orada biz vergilərimiz var, vöynlərimiz var, nə vergi verə bilirik, nə pensiyonusunu ödəyə bilirik devləti. Bu cənab prezidentimizdən xahiş edirik ki, bizə bir dənə çarə eləsin, bizə bir dənə nə olar, yardım etsin. Valla Quran haqqı dolanandır. İşləmişik, gəlmişik, bir ildən yuxarıda pulumuzu alandırır. Danışın da, müəllim, danışın, yaşam olur. Gəlin, sizə bir kəlmə deyin da. Danış, ayı, danış. İldən maaşlarımız qalıb. Neçə dəfə gəlirik, dönə-dönə xahiş eləmişik, yazmışıq. Heç kəs eşitmir. Hamının da dərdi eynidir. Allah gəlsin, nədə burada? Hamı da ki, burdakıların çoxu, hamısı uzaqdan gəlir. Bizə dəqiqə. Bir dənə ağsaqqalı da bir karantin vaxtı. Axı zəhmət çəkir, 5 manat, 3 manat tapırsan, gəlirsən bura. Onu da gəlsən, burada qaytarırlar. Heç kim çıxmır adamın qabağına. Heç olmasa bir adamın qabağına bir müdiriyyət çıxmır ki, axı bir demir ki, adam bir balaca ən azından. Hələ burdan gəlsən, bu axıran qardaşı tanıyır. Gəlirik, yoxdur heç kim.
çıx get. Fikirləşən yoxdur ki, bu necə gəlir, nətər gedir, neynir. Az-azına susuna gəlir, çıxırsan, qalırsan burada. 5 saat, 6 saatdan bir kəlmə deyilə heç kim yoxdur, çıx get. Aha, buna bir baxılsın da, yəni... Kimin ürək sözü var, gəlsin, gəlsin, gəlsin. Her gün Allah. Sözleri o ki deyir hara gitsin geçir. Hara deyir deyirsən de. Bak şəxsən Orxan mı mənə deyib ki hara gedib deyirsən de. Noyabrın 5-dən gəlmişik qardaş. Mən qurbanov fədail. Mən qurbanov fədail. Noyabrın 5-dən gəlmişəm Qazaxıstandan, Azərbaycana. Noyabrın 5-dən gəlmişəm. Vergiyə 300 manat pul ödəmişəm. Gəldə 130 manat pul gəlibdi vergidən. 2019-dan alacağım var. 2019-dan alacağım var. 2020-dən də 7 ayım qalıbdı. Mən nə etməliyəm? Nə təlimləyəm? Mən də prezident İlham Əliyevdən xahiş edirəm. Mehriban xanımına xahiş edirəm ki bizə bir qayğı göstərsin. Bizə 40 şirkətlər qrupundan sadəcə əmək haqqımızı istəyirəm. Sağ olun. Vətəndaşların şikayətinə bağlı nə deyə bilərsiniz? Vətəndaşlar iddia edir ki, onlar 2 il içi işləyiblər və əməkləri ala bilmirlər. Yasin Canan, zamanın maaşı 2019-da qulalandır, heç zamanı. Qardaş, bircə dəqiq gözlərdə qızan. Yandırma, çək, çək. Zamanın problemlərini həll eləməyə qalxırlar, narahat olun. Çək, yandırma, yandırma. 2 ildir zaman pul ala bilmir, bir abırçı vəziyyətdir. Olmaz axı. Vergi də, vergi də. Vallahi billahi aylıq ala bilmirik. Vergi yüklüblər. Vergi yüklüblər bizim boynumuza. Hər ay biz 300 manat, 200 manat, 150 manat. Bir yerdən də gəlirimiz yox. Bizim ailəmiz nə indir? Mənim atam davriniyə xəstəsi, anam bronxit xəstəsi. Mən nə ilə keçindirim, nə ilə eləyim indi? Müalicəsini də nə ilə elətdirim? Hər dəfə gəlib gedirəm, deyirlər get ayın 25-ində verəcəm, 10-unda verəcəm, 3-ündə verəcəm. Gedib gəlməkdən önce bezmişəm, Akıstafa şəhərlə gəlirəm özü. Biz yani haqqımız üçün gəlmişik, haqqımızı tələb edirik. 50 nəfər, 100 nəfər adam gəlir. Bura dinlənməyə gəlmə. Mənə pulsuz bile gələməz. Heç kimi işlə deməyəcək. Valla pul tapıb gələ bilməyən insanlar var, inan Allahımıza. Biz haqqımızı istəyirik, da qardaş biz bura dilənməyə gəlməmişik ki. Biz haqqımızı istəyirik. Hər dəfə gəlirsən, gözləyirsən, adamın ağzını hər dəfə bir tərəfə yönəldirlər, soqtardır. 100 nəfər deyə burada 100 nəfər. Bir dənə rəhbərlik düşə bilmir. Qazaxıstan Respublikasından neçə nəfəri çıxardıblar, maaş vermirlər, bir şey bilmirlər, bilet pul almayıblar, hamısı qalıb orada. Otellərdə, borç boğazları nə qədər. Hələ Qazaxıstan hələ orada nə qədər adamlar var. Gələ bilməyən, bilet pul almayıblar qalıb. Onun özündə də nə qədər gedib şikayət elədik səfirliyə, yəni göndərmədilər. Heç bundan əvvəl sizi qəbul ediblər mi burada? Qabıl eləyiblər, ərcə yazın dedin, ərcə yazın. Belə də ərcə yazma adını yoxdur. Səlahiyyatlı adam, səlahiyyatsız adam qəbul eləyir, yalandan hər dəfə bir söz deyir, ay bugün, ay sabah bizi səlahiyyatlı adam qəbul eləsin. Haradasa bir nəfər yendirirlər aşağı ki, nə bilim, get cəmaatı sakitləşdir, yola sal, çıxsın, getsin. Yəni, belə şey olmaz, bax, bunların hamısı can qoyublar, o layihədə, hər bir sahədə can qoyub. Bax,
biz gözləyirik ki səlahiyyətli adam gəlsin bura. Ki desin qardaş konkret var. Hər dəfə deyirlər ayın axırı, ayın axırı hər ənin 10 ay, 15 ay. Bax burada hamının 5 ay, 6 ay, 2 il pul almayan adamlar var. Qardaş konkret desinlər ki yəni bir aydan 10 gündən və 15 gündən sonra hər dəfə bir gün amma səlahiyyətli adam gəlsin yəni bizim yanımıza. Qardaş səlahiyyətsiz adam gəlməsin. Neyiniz ki olur? Biraz aşağıda şey zəhmət olmasa. Allah'ın qapısı var. Bu təzə qapıdan gəlir başından. Orada başından. Orada başından. Başından danışın bir kamera. Saxlama, yayını saxlama. Nəfələnə gəlsən bu qapıdan içəri girirsən. Buradan oylanına qəbul eləmirlər, nə bir şey. Burada söz verirlər ki, gedin, heç kim yoxdur, gözləməyin də ehtiyac yoxdur. Xeyri yoxdur. 5 ay, 10 ay, 15 ay. Gəlin, gəlin. Xayk edin ki, bizə bir qayğı göstərsin. Dəstək istəyirik ki, biz haqqımız istəyirik. Başqa şey istəyirik. Valla, başqa da heç kimə. Heç bir şey istəmirik. Heç də istəyə bilmir. Yəni, mümkün də deyil. Dönə-dönə. Ərcə yazdırırlar ki, gələn ay, gələn ay. Hər dəfə yola verir, yola salır. Siz hansı dönün? 2018-ci ildə 2018-ci ildə maaşını ala bilmir bağda. İndi hansı vaxtda? 2017-də ala bilməyənlər var. 2021-də qardaş. Siz hansı illər hazırsınız? 2018-ci ildə işləmişəm. Özbəkistan layihəsi. Qazaxıstan layihəsi. Almata. Amma maaşınızı ala bilməmişik qardaş. Nə qədər? Akordun sizə nə qədər borcu var? Vardı özləri müəyyən var. 5 min, 10 min. 5 ay, 10 ay. Nə bilim 8 ay. De qardaş mənlə işləyir 10 ay. 9 ay. 5 ayda mən alacağam. 5 ayda mənim ya aylığım qalır. Hamı da hələdir. Hamı da ən aşağısı 5 ay, 6 ay, 8 ay, 1 il. Bəli. Belə. Noyabrın 5-dən gəlmişəm. Vergi pul ödəmişəm, aylıq almamışam. Vergiyəm də pul ödəmişəm. Başqa yerə kartını bağlayamırıq ki, vergini. Kart bağlansa bu gəlməyəcək vergi. Vergini də indi bağlamırıq, üstünə faiz gəlir nə qədər. Vallahi SMS-lərə gəlir. Orada hardasa tap ödəməlisən. Ya da bağlanır kart, maaş alanda gəlir, eyni bir şey çıxır, gərək pul tapacağın da onu bağlayasan ki, maaşın bir hissəsini ala biləsən. Maaşı da vermirlər ki, böyünü bağlayaq. Böyün də yığılır, qalır orada. 190, heç nə alanmır, heç kim heç nə alanmıyıb burada. Amma evdə oturur, heç kim heç nə alanmıyıb, qara qətli alanmıyıb. İki növrə əmək haqqını ala bilməsin. Bunlar asmışıq, neçə dəfə də yetmişik, hər dəfə də yetmişik. İndi bir nəfər gəlsin müdiriyyətdə, mavimdə, kimcə. Gəlsin, hansı eşitsin. Mən gedib yuxarıda nəsə eşidib gəlib deməklə deyir ki, qoy özü eşitsin. Hamısının alacağı var, qoy eşitsin ki, nə vaxt veriləcək. Pulun ala bilməyib, bax nə qədər adam var ki, pulun ala bilməyib. Burada adamlar var, gələ bilmir qardaş, pulu yoxdur, rayonlarda şəxsən, mənim öz rayonumda 5 nəfər işçi var, 5-6 nəfər. Pul olmadığından, yol pul olmadığından may özləri 1 mat, 2 mat pul veriblər ki, sən get, biz qalmışıq burada. Qalıblar orada, gələ bilmirlər pulun cubatından. Siz də Qazaxıstanda işləmişsiniz? Bəli, bəli, mən Qazaxıstanda. 2019-da getmişəm, 2019-un mart ayında getmişəm, indi 2021-ci ildə gəlmişəm Azərbaycana. Sizə nə qədər pul ödənilməlidir və nə qədər ödənilməlidir? Burada bizə demirlər o qardaş. Demirlər. Bizə onu açatın hesabını vermirlər ki, sizin burada nə qədərini alacağınız qalır. Siz onu belə bilirlər orada çalışdırmaq. Çünki məhkəməyə gedərsən deyə... Mən özüm ekskavatörçüyəm. Ekskavatörda işləmişəm. Əlinə xidməti müqaviləsin, buradakı adamların çoxu ala bilmir. Oradan götürüb, nə bilim, hara edib. Adi xidməti müqaviləmizi bizə vermir əlimizə. Büyükü günü. Dedilər, ərzə yazın, verəcəyik. Ərzəni də yazmışam, harisa bir 20 gün bundan. Bəli, bəli. Gəlmi, 20 gün bundan öncə də gəlmişik biz bura. Yəni, hər ay söhbət, o biz ərzələrdən yetmir, xidməti müqavilə almaq üçün onu da vermir. Azərbaycan Respublikasının baş prokurorluğuna belə mən zəng eləmişəm, qaynar xəttinə. Bu işdən ötürü. İnan Allaha ki, heç bir şey, heç bir şey. Heç bir bu nə boyda bir şeydirsə bu akord, heç, hara deyirsən de, haqqımızı ala bilmirsiniz. Arifatdan baxdan biraz məsəbə saxlayın. Rando bizi yaralayacak mı? Ben de onu diyorum. Ben de onu diyorum. 3-4 defa gitsin.
Her dəfə gəlirik, her dəfə. Her 6 aydır mən gəlmişəm şəxsən 6 aydır. Her dəfə gəlirəm deyirlər, get ay 20-sində vurulacaq, get ay 5-sində vurulacaq. Mən nə deyirəm, pulu harda tapım gəlirəm. Her dəfə gəlirik, her dəfə. İnan ki, her ay yığılırıq, her ay yığılırıq. Gəlirlər deyirlər, gedin pulumuz vurulacaq. Gəlirik, gedirik, deyir pulumuz vurulacaq. Vurulmur qardaş. Düşmüşük belə bir şey azara. Dediğin ne olacak? Hemen şey diyecek de. Ne diyeceksin? Ne diyeceksin? Bana çıkıram. Mən elə bir tutaq istəyib, gəl bu kişiyə deyib. Gəlsin burada desin. Ki qardaş, bu sözü dedilər, razı söz, hə yox. Çıx dağında müəllim, bilirsən. Rəcəb bunun yer tavla gözü yıxda qalır. Gəl, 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 Sizə nə dedilər? Qəbul etmədilər mi sizə? Mən dönə-dönə ərizə yazmışam. 3 dəfə ərizə yazmışam. Yox, siz akordun binasının qarşısında gözlədiniz. Hər dəfə. Ofisin qarşısında. İndi hər dəfə deyir, gəl gələn dəfə, gəl 10-da, 15-də. Hər dəfə aldadıb cəmaatı yola salıb. İndi də cəmaatın rayondan gəlib əksəriyyəti. Yol pulu yox, gedəb gəlməyə imkanı yox. Da, nə qədər göz demək, 2019-dan qalıb maaşlarınız. 2019. İndi nə dedilər sizə? İndi deyir, gedək ora aksaldır, ya yeməkxanadır, nədir, indi gözləyin. Orada gözləyin deyirlər. Yuxarıdan iki nəfər çıxıb nəticəsini deyəcəklər. İndi gedək görək nəticəsi nə olur. Qardaş, gəl çək, buranı çək. Girirlər də içəri. Buyur. Sən pulu istəyirsən, çəkilsə düşməzsən, gir içəri də. Çəkilsi qoyma. Necə mədəsən? Bir çarəm. Bir az sizə yoxsa yox?